Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizə Sabunçu rayonu Maşlağa qəsəbəsində Kanal Marketin yaxınlığında yerləşən belə bir şəxsi tikili, 2 mərtəbəli həyət evimizi təqdim etməyə gəlmişəm. Evimizin magistral yoldan təxminən 500-600 metr məsafəsi var. Yerdən də 5 daş hündürlükdə tikilib. Əvvəlcə evin arxa tərəfində yerləşən həyətini sizə göstərmək istəyirəm. Evimiz 2 mərtəbə 4 otaqdan ibarətdir. Həyətində əlavə kladovkası var. Həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı var. Həyətində bar verən meyvə ağacları var. Evin hər tərəfi yaşayış yeridir. Qazı, suyu, işığı, bütün kommunal xətləri də var. Bu evin arxa tərəfində olan bağı bağçasıdır. Burada həyət üçün sanitar qovşaq nəzərdə tutulub. İndi isə daxil olaq. Məlumatları bir daha təkrar edirəm. Sabunçu rayonu Maşlağa qəsəbəsidir. Kanal Marketin yaxınlığıdır. Magistral yoldan 500-600 metr məsafədə 2 mərtəbə şəxsi tikili həyət evidir. 4 otaqdan ibarətdir. Mətbəx mebeli var. Evimizin qiyməti isə 90 min manatdır. Real alıcıya da qiymətli endirim olunacaq. Bu evimizin dəhlizidir. Dəhlizə daxil olduqda solda yerləşir birinci mərtəbənin sanitar qovşağı aksesuarları ilə birlikdə. Sağda isə gəlir evin mətbəxi. Mətbəxdə istif oldu. Qiyməti bir daha qeyd edirəm. 90 min manat. Pləkənimizin altı kladovkadır. Bu da evin qonaq otağı. Evin dörd tərəfi də qoşa daşla tikilib. Altının betonu, üstünün də kəməri var. Hər bir otaqda geniş pəncərələr var. Kombisin aparatları var. Evin polu laminatdır. İndi isə gedək ikinci mərtəbəli sizi tanış edim. Evlə bağlı əlavə nə sualınız varsa, buyurun zəng edin, məlumat alın. Buradan birbaşa balkona çıxış qoyulub. Bu ikinci mərtəbənin sanitar qovşağı, bura təmirsizdir. Qalan bütün otaqlar isə tam təmirlidir. Bu uşaqlar üçün nəzərdə tutulan yataq otağı. Tam hazır giriş evi. Bu da sonuncu yataq otağı. Bu qədər, videomuz bitdi. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.